Salam əziz bala. Və onu yatırmağa çalışan ata ya da ana, bəlkə də ikisi birdən, bəlkə nənə, bəlkə baba, bəlkə də bütün qohum-əqraba. Sizi bir daha YouTube kanalımda xoş gördük. Hə, mütaliə dostum, necəsən? Ümid edirəm, bundan öncə oxuduğumuz nağıl xoşuna gəlmişdi. Bugün səni yeni bir qəhrəmanla tanış edəcəm. Bugünkü qəhrəmanımız Lamadır. Lama Cənubi Amerikada yaşayan ev heyvanıdır. Bizim bildiyimiz dəvəyə oxşuyur. Yumuşaq tükləri, uzun qulaqları var. Bizim lamamız isə körpə lamadır. Qırmızı pijaması da var. Özü də bütün uşaqlar kimi tək yatmağı sevmir. Bu lamanı Amerikalı yazıcı Anna Dudney yaradıb. Kitabın şəkillərini də, yəni illüstrasiyaları da özü çəkib. Bizim evdə bu kitabı uşaqlar çox sevirlər. Mənə bu kitabı o qədər oxutdurdular ki, axırda onu Azərbaycan dilinə tərcümə etmək qərarına gəldim. Tərcümə etmək, yəni Azərbaycan dilinə çevirmək. Qırmızı pijamalı balaca lama. Balaca şirin lama qırmızı pijamada bir nağıl oxuyurdu o axşam anasıyla. Sona çatdı nağılı, ana öpdü balanı. İşıqları söndürdü, sonra mətbəxə düşdü. Bala lama tək qalıb, anası üçün darıxır, qaranlıqdan da qorxur. Acıb, yoxsa susuyub? Bala lama su istər, mətbəxdə çoxdur işlər. Anasını səsləyir. Ana, mənə su gətir. O da, gəlirəm, deyir. Bala zümzümə edir. Gözləyir, hey gözləyir. Ana isə gəlmək bilmir. Ağlamsınır sakitcə. Ana, ana, bəs gəl də. Telefona zəng gəlir. Balaya qorxu gəlir. Eşitmək üçün anasın qulaqlarını şəkləyir. Balaca inildir. Anasını istəyir. Səssizlikdən o hürkür. Görən anam nə edir? Dodaqlarını büzür, ayaqlarını çırpır, hoppanır və qışqırır. Başına çəkib yorğanı, qaranlıqda tək tənha, gözlərini bərəldib. Axı anam ardadır. Ağlına gəldi birdən. Özü qorxdu fikrindən. Yoxsa anam gedibdi, yalnızca qalmışam mən. Hönkür-hönkür ağlayır, içdən-içdən sızlayır. Görən gələcək anam. Tez gəl, tez gəl, ay aman! Lama bala, sən niyə hay-küy salmısan belə? Ana məşğuldur bəzən, sən ki bunu bilirsən. Yaraşmır sənə drama, ağıllı balam lama. Bitir bu tamaşanı. Səbr et, gözlə ananı. Lama balam, bilmirsən, səni necə sevirəm. Yanında olmasam da, həmişə səninləyəm. Ana bağrına bastı, balası rahatladı. Yanında oyuncağı, yastığı qucaqladı. Yumdu gözəl gözləri, getdi yuxuya dərin. Hə, bu da bizim nağlımızın sonu. Xoşuna gəldi balaca lama. Bəs sən necə? Tək yatmağı sevirsən? Əgər lamanı çox sevdinsə, onun şəklini də çəkə bilərsən. Onun haqqında daha çox öyrənmək istəyirsənsə, yandakı böyüklərlə birlikdə internetdə axtara bilərsən, şəkillərinə baxa bilərsən. Yox, əgər sən elə bu dəqiqə yatmaq istəyirsənsə, mən daha səndə mane olmayım. Gecən xeyrə qalsın. Gələn nağıllarda görüşərik.